Oğru dünyasının öz qanunları var, düzdür. Bu haqda çox yazılıb. Ancaq oxucular üçün hələ də qaranlıq qalan məqamlar kifayət qədər çoxdur. Müsahibim Rusiyada müxtəlif cinayətlərə görə uzun müddət həbs cəzası almış Məhəmməd kişidir. Tuladan başlamış, Magadana kimi bir neçə zonda suroq çəkib, düşərgələr və oğru dünyası haqda danışır. Ancaq xahiş edirik ki, soyadını yazmayın. Öz dünyasında onsuz da onun adının Məhəmməd olmasını unudublar. Daha çox Maga ləqəbi ilə tanınır. Yaşı 50-ni haqlasa da gənc görünür. Sanki illərlə həbsxanada yox, Kırım kurotlarında istirahətdə olub. Onun sözlərinə görə, həbsxana məhbusları 4 kastaya, yəni 4 təbəqəyə bölünür. Bunlar lotular, mujiklər, kaziyollar və üzdən iraqlardır. Lotular professional cinayətkarlardır. Həbsxana isə onların həyatında, belə desək kariyera yüksəlişi üçün, vacib mərhələdir. Oğru dünyasına daxil olmaq üçün, banç qarət etmək, yaxud qətl kifayət etmir. Dövlət strukturları ilə ən təsadüfi əməkdaşlıq belə insanın oğru dünyasının yolunu həmişəlik bağlaya bilər. Bundan əlavə, gərək oğru qanunlarına paniyatqaları ilə yaşamaq tam riayət edəsən. Qanuni oğrular kriminal aləminin elitası sayılır. Oğruları elə digər vorzakonlar tazlandırır. Bunun üçün sxotkalara çağırılır. Sonra toplantıların nəticəsi və kiməsə oğru adının verilməsi haqqında məlumat məktub şəklində həbsxanalarına və islah əmək düşərgələrinə göndərilir. Məzmun təxminən belə olur. Biz qanuni oğrular, içində məktub göndərən oğruların adları qeyd olunur. Təsdiq edirik ki, filan filan, adam bizim qardaşımız olur. Həbsxana teleqrafı, operativ şəkildə bu xəbəri bütün düşərgələrə yayır. Əgər həbsxanada qanuni oğru yoxdursa, kriminalitet ora mütləq nümayəndəsini göndərir. Vorzakon məhbusların oğru qanunlarına riayət etməklərinə nəzarət edir. Qanuni oğrunun köməkçiləri olur. Onlara blatnoylar, lotular deyirlər. Lotuların komandasının başında paxan durur. Komanda üzvlərindən kimsə müjiklərə nəzarət edir. Kimsə apşaka pul yığır. Həbsxanada apşaka hamı pul keçirir. Məhbuslar evdən göndərilən pullardan, aldıqları məvacibdən, həmçinin qumarda udulan pullardan 10%-ni apşaka daxil edirlər. Kassadakı pulları lotular özləri bildikləri kimi xərcləyir. Yəni bu pulları həbsxanaya dərman, spiritli içki, ərzaq, çay, narkotik gətirilir. Bəzən qanuni oğru Həbsxana rəisinə sərf etməyəndə torba tikilir. Bunu istənilən məhbusa tətbiq edilə bilər. Məhbus vəkillə görüşmək adı ilə əməliyyatçıların otağına çağırılır. Onun boğazına zorla araq tökülür. Məhbus əməliyyatçıların yanından sərxoş qayıdırsa, bu şübhə oyadır. Adını satqın qoyub qətlə yetirə bilərlər. Yaxud da əməliyyatçılar məhbusa zorla həb içirirlər. Bu yuxu gətirici dərmandır. Məhbusu öldürür. Cibinə isə onun dilindən yazılmış kağız qoyurlar ki, güya intihar edib. Həbsxanada çox şey ola bilir. Bəzən isə lotu həbsxana rəhbərliyi ilə gizli danışığa gedir. Əməliyyatçılar iz buraxmadan əməkdaşlığa gedən lotuya şərait yaradırlar. Onun rəqibləri sıxışdırılır. Əməkdaşlığa gedən lotu həbsxanada əməliyyatçılara sərf edən mühit yaradaraq kriminalitetə nəzarət ələ keçir. Növbəti kasta mujiklərdir. Onların çoxu həbsxanaya təsadüfi cinayətlər səbəbindən düşənlərdir. Kimsə arvadı şəlləyir, kimi xırda oğurluğa, kimisi xuliqanlığa görə həbs olunur. Rusiya həbsxanalarında cəza çəkən məhbusların 80% belələridir. Əgər onlar Avropada belə cinayətlər etsəydilər, uzaqbaşı cərmə olunardılar. Rusiya isə başqa ölkədir. Mujiklər düşərgədə hakimiyyətə iddialı olmur, lotların söhbətlərinə qarışmır. Bununla belə, həbsxana işçiləri ilə də əməkdaşlıq etmirlər. Bir sözlə, onlar cəzalarını çəkib, yenidən normal həyata qayıtmaq istəyən adamlardır. Kaziyollar həbsxana rəhbərliyi ilə əməkdaşlıq edənlərdir. Kitabxanaçılar, hamamçılar, klubda işləyənlər və s. Bir sözlə, sukalar.
Onlar geyimlərinin qollarında sarğı gəzdirir. Həbsxana işçiləri ilə əməkdaşlığa kimi qorxudan razı olur. Kimisə məcbur edirlər. Elə zon var ki, məhbus gələn kimi onun qollarına sarğı vurulmuş geyim verirlər. Geyinən şəxs Sukiyaya çevrilir. Geyinməyən isə Shizoya göndərilir. Shizo cəza otağıdır. Orada elə şərait olur ki, adam az müddətdə vərəm xəstəliyinə çevrilir. Çoxları sınır və əməkdaşlığa razı olur. Homoseksuallar həbsxanaların ayrılmaz hissəsidir və həmişə olub. Ancaq əvvəllər bu, razılıqla olurmuş. Üzdən iraklar həbsxana fahişələridir. Çay yaxud siqaret müqabilində məhbuslara intim xidmət göstərirlər. 1960-cı ildə isə oğru qanunları ilə qaydalar dəyişib. Hansısa səhvinə görə məhbuslar zorlanaraq üzdən irakların yanına göndərilir. Adətən, zorlama maddəsi ilə həbsxanaya düşənlər üzdən iraq edilir. Ancaq məhbus sübut edə bilsə ki, ona şər atıblar və bunun nəticəsində həbsxanaya düşüb. Onda zorlanmaqdan yaxasını qurtara bilir. Uşaqbazlığa, az yaşlılara qarşı əxlaqsız hərəkət edənlər sorğusuz sualsız üzdən iraq edilir. Həmçinin qumar borcunu ödəyə bilməyən yaxud kamera yoldaşlarından oğurluq edən şəxslər də zorlana bilər. Bəzən zorlama mərasimi də düzənlənir. Günahkarın əyninə qadın paltarı geyindirilərək toy mərasimi keçirilir. Sonra onu musiqi sədaları altında bəyin kamerasına aparırlar. Üzdən iraklar kamerada adətən ayaq yolunun yanında yerdə döşəmədə yatır. Düşərgədə ayrıca barakda qalırlar. Onlarla əllə görüşmək olmaz, qadağandır. Yəni zapadlıdır. Alçaldılmışla səhvən əllə görüşsən, yaxud onun qabından yemək yesən, avtomatik olaraq üzdən iraq statusunu alırsan. Bəzən əməliyyatçılar bilərəkdən məhbusa torba tikir, onu həbsxanada olan idmançılara, bezpred ilişkilərə zorlatdırılır. Kriminal ailəm bilir ki, onun günahı olmayıb, ancaq zorlanıbsa, geriyə yolu yoxdur. O vaxtı ilə qanuni oğru olsa belə, zorlanandan sonra başqa üzdən iraqlardan fərqlənməyəcək.